Sənədsiz evlərlə bağlı məsələ zaman-zaman gündəmə gəlsə də, ancaq hələ ki problem həllini tapmayıb. Proses yubana-yubana gedir. Əslində sakinlərin əllərində bələdiyyədən, icra hakimiyyəti orqanlarından, eləcə də kommunal xidmətlərin göstərilməsi ilə bağlı xeyli sənədlər olsa da çarəsizdirlər, incidilirlər. Ölkədə öz başına tikililərin sayı 400 mindən yuxarıdır. Ölkə prezidentinin 2011-ci ildə verdiyi göstəriş əsasında komissiya yaradıb və o komissiyada ölkələrdə həmin o öz başına tikililərin inventarlaşmasını aparıb. Əldə edilən məlumata görə təxminən bu öz başına tikililərin yarısı 2020-ci ilə qədər inventarlaşmadan keçib, amma qalan yarısı isə bugünə qədər də o həmin işin bərpası haqqında heç bir məlumat yoxdur. İstəyəndə ki, gətir sənədi görüm, nəyin var? Məlum olur ki, bu sənət deyil, adi bir kağızdır. Kimsə alladı bunu, bir kağız verib və pulunu alıb. Demək, vətəndaşla bələdiyyələr arasında alqı-satqı aktı var. Bunu da demək, Dövlət Reyestri Xidməti qəbul eləmir. Bələdiyyələrin arxivində yoxdur sənət. Sadəcə olaraq kağıza yazıb veriblər vətəndaşın əlinə və pulunu alıblar. Bu sənədlər hansı ki onlar sənəd sayılmır, çünki mərkəzi arxivdə onun kökü yoxdur. Ona görə də onlar demək, reyestr tərəfindən qəbul olunmur. Bütün bunların hamısının kökündə duran səbəb isə bələdiyyələrin əli ilə bu torpaqların satılmasıdır. Vaxtilə kənd təsərrüfatı təyinatlı müxtəlif qurumların balansında olan bu torpaqlar yaşayış üçün vətəndaşlara satılıb. Vətəndaşlar da elə bu qurumların verdiyi sənədlər üzərindən həmin torpaqlarda evlərini tikiblər. 10 ildir, 20 ildir yaşadıkları bu evləri isə heç cür rəsmiləşdirə bilmirlər. Səbəbi isə bələdiyyələrin vaxtilə verdiyi bu sənədlərin indi tanınmamasıdır. Yəni məlumdur ki, bələdiyyələr illərlə icazələr, razılıqlar veriblər evlərin tikilməsinə və s. Amma indi dövlət də onları tanımır. Tanımır və buna görə də onların əsasında sənəd verilmir. Halbuki Azərbaycanda məlumdur ki, heç kəs dövlət orqanlarının yerli icra hakimiyyətinin xəbəri olmadan heç bir bina ev tikə bilməz. Və əgər bələdiyyə belə bir icazə veribsə, deməli bu o deməkdir ki, onların ən azı bundan məlumatı olub. Məlumatı olmayıbsa belə bu dövlət orqanlarının buraxdığı səhvdir. Və buna görə də vətəndaş əlbəttə ki, bundan əziyyət çəkməməlidir. Əlbəttə, həmin bələdiyyə işçilərini məsuliyyətə cəlb etmək olar, amma mən hesab edirəm ki, əgər başqa şəxslərin haqqı pozulmursa bu əsnada, ya torpağa hüquqları, binaya hüquqları və s. dövlət həmin bələdiyyənin razılığı ilə, icazəsi ilə tikilmiş binaları, evləri tanımalıdır. Onlara işıq, su, qaz və digər kommunal deməli xidmətlərlə də təmin etməlidir. Dövlət orqanlarının yol verdiyi etinasızlıq nəticəsində bu evlər vaxtilə tikilmişdir. Biz bunu tanımasaq, biz heç vaxt Azərbaycanda sənədsiz ev problemini həll edə bilməyəcəyik təsir. Problemdən çıxış yoluna gəlincə, heç bir mühafizə zorağında yerləşmir, təhlükə ocağı deyil, müəyyən olunmuş tikinti norma və standartlarına uyğun tikintisi aparılır. Sadəcə olaraq ona bir memar tərəfindən layihə işlətmək lazımdır və onu deməyə sənədləşmək lazımdır. Bu birinci mərhələdə bu evlərin sənədləşməsini aparmaq lazımdır. Yerdə qalır hansı ki problemli evlər, hansı ki deyək ki mühafizə zorağında yerləşir, üzərində demək şəhər salma qaydalarına uyğun tikinti aparılmayıb. Bunlar haqqında da ayrıca bir qərar qəbul etmək lazım. Bunların isə köçürülmə məsələsi var. Yəni onun köçürülməsi üçün dövlət tərəfindən ayrılacaq vəsaitlər nə qədər təşkil edilir və bunu büdcədə növbəti illərdə nəzərdə tutmaq ki, həmin vətəndaşları oradan köçürmək. Yəni bax belə mərhələlərlə təxminən bir 10-15 ilə bu məsələnin həlli mümkündür. Bələdiyyələrdə xəritələr, ərazilərin xəritəsi olmadığına görə kənd təsərrüfatı təyinatlı və digər qeyri-yaşayış təyinatlı torpaqlar da vətəndaşlara satılmışdır. Bunun nəticəsində vətəndaşlar evləri tikib uzun illərdir ki, orada yaşayırlar. Hazırda qeydiyyatsız olduqlarına görə minlərlə vətəndaş hazırda şəxsi vəsiqəsi də qüvvədə düşmüşdür. Həmçinin ölkədən çıxa bilmir. Müəyyən prosedurları həyata keçirməkdə çətinlik yaranır. Ona görə də bu məsələlər hamısı həll olunsa, həm dövlət, həm də vətəndaşlar bundan ancaq qazanc əldə edə bilər. Əmlak məsələləri üzrə Dövlət Xidmətinin mətbuat katibi Elmar Yaqubovun sözlərindən aydın olur ki, problemin qısa zamanda tam şəkildə həlli mümkünsüzdür. Vətəndaş o çıxarış tələb olunan sənədləri təqdim edə bilmir. Məsələn, o heç bir sənədi yoxdur. Şəxsi vasitə meşə fondu da yerləşir. Ekologiya Nazirliyi ona baxmalıdır. Eləsə o işə gəldiyiniz elektrik xətlərinin altında yerləşir.
o müvafiq olsun sözün elədiyində Azərişin və digər o şeyin kanun haqqlar var da dəmir yolunun kənarında yerləşir mühafizə sistemine düşür və yaxud kənd təsarifatı təyinat. Yəni müxtəlif dövlət qurumlarının bu işi belə deyim, ümumilikdə həll eləməsi üçün bir komissiya yaradılmışdı. Pandemiyada o işi saxladılar. Digər dövlət orqanları ilə bircə, yəni bu təkcə əmlak məsələsinin həll ediləcəyi bir məsələ deyil. Bir dənə qurumun verəcəyi bir qərar deyil, o hökumətin verəcəyi bir qərar olduğuna görə mən yəni konkret nəsə deyə bilmirəm. Aidiyyəti qurum olan əmlak məsələləri üzrə dövlət xidmətinin mövqeyi isə bizi yenə də heç də təəccübləndirmədi. Yeri gəlmişkən, yeni qaydalara əsasən oktyabr ayından başlayaraq icazəsiz tikilmiş ev və obyektlər elektrik, qaz və su təchizatı şəbəkələrinə qoşulmayacaq. Onda çıxarış gözləyən evlərin aqibəti necə olacaq? Bax, bu vətəndaşları düşündürən əsas məsələdir. Problemin həllini tapmamasından həm vətəndaş əziyyət çəkir, həm də dövlət büdcəsindən külli miqdarda vəsait yayındırılır. Görəsən, illərdir mövcud olan bu problem bundan sonra daha nə qədər də müzakirə olunacaq. Mövzuya yenidən qayıdacağıq. Cəmilə Əhmədova, Səs TV.